2005 yılında İncə Sanat Üniversitesi'nin mezunu olmuş benim grup yoldaşım. Zahmet olmasa qurbanın şekillerini ver. Yadigar Hanım'ı doğum günü münasibetiyle təbrik edirəm. Bütün grupumuzda olan uşaqların adından təbrik edirəm. Anadır, Yadigar da düzü İncə Sanat sayesində çalışır ama başka sahədə çalışır. Həqiqətən elə bilirəm ki, dünəndir. Bütün grup yoldaşlarım adından 2005-ci il məzunları adından Yadigar səni təbrik edirəm. Bu təbriklərə Leyla xanım qoşulur, Səlim qoşulur, Adil bəy qoşulur, ondan sonra Təmrik qoşulur, İlahə xanım qoşulur və s. və ilaxirə. Bütün hər kəsin adı tam da yadımda qalmır. Yəni, qrupda olan uşaqların adından Yadigar təbrik elədim. Allah balavı xoşbəxt eləsin. İnşallah onun toyunda görüşək. Belə, təbrik elədim.